Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Rusiyanın əməkdar artisti Anatoli Rudakov vəfat edib. Bir az axşam azı istinadən xəbər verir ki, 72 yaşlı aktyor müalicə aldığı xəstəxanada koronavirustan dünyasını dəyişib. Xalq artisti Flora Kərimova vəsiyyətini açıqlayıb. Lent Azın məlumatına görə ifaçı Elgizlə izlə verilişində bu barədə danışıb, o adam xoşbəxtdir ki, yaşayanda sevilib. Dünyasını dəyişəndə ağlayan olub, məni dəfnə aparan zaman görməyəcəksiniz. Mənim 80 yaşım var, sabahım olmaya bilər. Mən dünyadan köçəndə medianın çəkiliş etmək imkanı olmayacaq. Sakitcə bastıracaqlar, yerimi heç kim bilməyəcək. Övladlarıma da tapşırmışam. Demişəm ki, sizdən ruhum tələb edəcək.